Çin'de bu dünya çempionatında, dünya çempionatında kardeş Türkiye ülkenin temsilcisine çıkış edirdik. Bir növ, yani ben özümə rəva bildim bunu belə etməyi. Yani, yani iki bayraq mıydı? Əlbəttə, iki bayraqdan başqa da, mən diqqətlə baxsaz, görüşdən sonra Həsən Əliyev bizim məşqimiz sevinir. Yani mən o Həsən Əliyevi başa düşür, ama məndən bir uzun əziyyət keçirdi, istəyirdi mən dünya çempionluğum. Mən təmkinli olmasını deyirəm. Təbii ki, mən bunları öncədən fikirləşməmişdim, ama yani belə hadisələr, belə deyək, o anında düzgün qərar verməkdən asıldı. Yani Türkiyə idmançısı qarşısında mənim sevinməyim bir növ, belə deyək, mən onu tərbiyəsizliyi kimi görürəm, rəqibə qarşı, hörmətsizliyi kimi görürəm. Bu baxımdan onun da əlini qaldırdım. Görüşdən sonra Türk bayrağı ilə bir yerdə qaçdım. Əslində buna borcluyuq eləməyə, çünki biz bir millət, iki dövlətik. İki bayraqla dövrə vurduğuda maraqlıdır ki, digər rəqibləriniz, məşqçilər, hakimlərin reaksiyaları necə oldu? Ümumiyyətlə, Ümumdünya Güləş Birliyinin qaydalarına əsasən iki bayraqla dövrə vurmağa icazə yoxdur. Sadəcə onlar məni anlamadılar. Onlar fikirləşdilər ki, mən həm Türkiyə vətəndaşıyam, həm Azərbaycan vətəndaşıyam. Təbii ki, sanki ikili vətəndaşlıq. Bəli, mənə şərəfdir ki, Türkiyə vətəndaşı olum. Mən orada yadıma gəlir ki, Salih Hocadan, Salih Hoca uzun illər bizdə Türkiyənin yığma komandanın baş məşqçisi olmaqla bərabər bizdə də baş məşqçi olubdu. Salih Hocadan dedim ki, hoca bayrağı ver, hoca başa düşmədi nə istəyirəm. Elə bil ki, Azərbaycan bayrağını kimsə yuxarıdan atıbdı, bunun yanına düşübdü. Dedim, Türk bayrağını ver, hoca belə qaldı, dedim, ver hocam. Çünki onlar gözləmirdilər, düşünürdülər ki, icazə verməyəcəklər. Əlbəttə, bir növdəyə bəxtim gətdi ki, hakimlər ona fikir vermədilər. Bəxtim gətdi və mənim üçün bu şərəf idi.